Astara qəzeti 85 illik yubileyini təntənəli ilə qeyd edib. Milli Mətbuat Günü ərəfəsinə təsadüf edən tədbir qəzet hər vilayətin aynasıdır devizi ilə reallaşıb. Tədbirdə Mətbuat Şurasının sədri Mavini, Azərbaycan Yazıçılar Birliyinin katibi, Mətbuat Şurası İdarə Heyətinin üzvləri iştirak ediblər. Astara rayon mədəniyyət mərkəzində Milli Mətbuat Günü ərəfəsində keçirilən tədbirin iştirakçıları əvvəlcə ümummilli lider Heydər Əliyevin abidəsi önünə gül dəstələri düzərək xatirəsini ehtiramla yad edib, Ulu Öndərin adını daşıyan mərkəzdə böyük rəhbərin zəngin və mənalı ömür yolunu əks etdirən eksponatlar və şəkillərlə tanış olublar. Yubiley tədbirində əvvəlcə Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Daha sonra tədbir iştirakçıları Astara rayonunun sosial-iqtisadi inkişafını əks etdirən Cənnət Məkan Astara adlı video çarxa baxıblar. Toplantıda çıxış edən Astara qəzetinin baş redaktoru Fəridə Ağazadə bildirib ki, 1932-ci ildə Ostora Kolxozçi adı ilə nəşrə başlanan qəzet Azərbaycan öz müstəqilliyinə yenidən qovuşduqdan sonra 1991-ci ilin oktyabr ayından Astara adı ilə fəaliyyətini davam etdirir. Qeyd olunub ki, 85 illik fəaliyyəti dövründə Astara qəzeti rayonun ictimai, siyasi, iqtisadi, sosial və mədəni həyatında baş vermiş hadisələri, yenilikləri oxuculara çatdırmaqla rayonun bu dövrə aid sənnaməsini yaradıb. Mərasimdə Astara rayon icra hakimiyyəti başçısının müavini Qızbəz Məmmədova rayon rəhbəri adından qəzetin kollektivini təbrik edib, onlara işlərində uğurlar arzuladı. Daha sonra Mətbuat Şurasının sədr müavini Müşfiq Ələsgərli, Azərbaycan Yazıçılar Birliyinin katibi 525-ci qəzetin baş redaktoru Rəşad Məcid, Azərbaycan Yazıçılar Birliyinin mətbuat katibi Xəyal Rıza, Mətbuat Şurasının idarə heyətinin üzvü Yadigar Məmmədli, Azərbaycanın Misirdəki diasporunun rəhbəri tədqiqatçı alim Tərəqqi medallı Seymur Nəsirov və başqaları Astara qəzetinin əməkdaşlarını nəşrin 85 illik yubileyi münasibəti ilə təbrik edərək onlara yaradıcılıq uğurları arzulayıb, ölkəmizdə mətbuatın inkişafına göstərilən dövlət dəstəyinin əhəmiyyətini yüksək dəyərləndiriblər. Tədbirdə Astara qəzetinin baş redaktoru Fəridə Ağazadəyə Mətbuat Şurasının diplomu və Azərbaycan Bilik Fondunun təşəkkürnaməsi, qəzetin əməkdaşlarından bir qrupuna isə rayon icra hakimiyyətinin fəxri fərmanları, hədiyyələr təqdim edilib. Yubiley tədbiri rayon mədəniyyət mərkəzinin ansamblinin ifasında konsert proqramı ilə yekunlaşıb. Aygün Əliyeva, Rəcəb Hüseynzadə, Astara.